Ne olub sənə kızım? Mikrofonu yaxın tut. Anam mənə hər gün nəsədim döyürdü, şiddət uğulayırdı. Anan döyür səni? Bəli. İndi anan hardadır? Yəni evdədir, işləyir. Və sən nə tərgən çıxmısan o evdən? Yəni mənə əmim kömək eləyib, çıxardı evdən. Əmin kömək eləyir? Bəli. Anan niyə döyür səni kızım? Nə bilmirəm, nətər deyim. Bir sənə çətlər var deyənə hamısını mən bilirəm. Yəni qorxdu ki, gəlib kiməsə deyərəm. Hər gün mənə şiddət uyğuluyordu. Evə insanlar gətirirdi. Yəni atamın xalaları bizimlə qonşudu, onlara gedirdim. Yəni nətər deyim, o evdə mən ən yaxşı davranan bir atamdır. Yəni, səndən başqa uşaq var o evdə? Bəli, bir də abacım var 4 yaşında. 4 yaşında. İndi o uşaq hardadır? O da onunla qalır. Onun yanındadır. Bəli. Və sən çıxarkən niyə o bacını da çıxartmadın? Əgər anan elə... O qoymur. O, yəni, necə? Bizdən çox onu istəyir. Yəni mən məktəbə qoymadı getməyə. Məktəbdən çıxartdı. Bizə pasport düzəltmədi qardaşımla mənə. Yəni bacıma düzəltdi. Neçə yaşın var sənin? 16. 16 yaşım var. Bəs indi atan gildəsən? Nənəcə... Atan başqa ailə qurub? Yox, xeyr. Bəs atan harda yaşayır? O da nənəmcildə qalır bizdə. Neçə müddətdir ki anandan ayrılıb atan? Yəni əslində atam söz-söhbəti bilirdi, sadəcə demirdi də, yəni boşanmaya qədər demirdi heç kəsiyə. Ona görə sonra o dərəcəyə gətirdi. Biz də atamda çıxdı evdən. Yəni bizə... İndi məndən nə istəyirsən, bala? Həm bacımı onun əlindən almaq istəyirəm. Həm də necə deyim, yəni dəqiqədən anama zəng vurur ki, evə gəlsin. Evə də getsəm, yəni şiddət uğulayacaq. Yəni, nətər deyim, bilir ki, sirrərim bilirəm. Gedən kimi evə ya məni öldürəcək, ya da nətər deyim, bir otağa bağlayacaq. Yəni sən indi məndən kömək istəyirsən ki... Yəni necə deyim, İstəyirəm, həm bacımı ondan alım, həm də nətər deyim, istəyirəm atamla anam ayrılsın, nətər deyim, bir sənətim olsun. Yəni, Neçənci sinifdən məktəbdən çıxmışsan? 6-dan. Yəni məktəb oxumaq istəmirəm, sadəcə istəyirəm bir kursa gedim, bir sənətin peşəsinin sahibi olum. O da bizim nənə babanın imkanı çatmır. Ümidim sizə gəl. Yəni sizdən kömək istəyirəm. Yəni, danışdıqların doğrudur. Yəni mənə elə gəlir ki, səni öyrədiblər. Yox, yox. Heç kim mənə öyrətməyib. Yəni nətər deyim? O yaşda deyirəm ki, kimsə mənə öyrətsin, kimsə mənə nəsə deyəndə. Sən elə məhz o yaşdasan qızım, öyrədilmə yaşındasın. Xeyr, am necə deyim? Məncə sizi kimsəni kimsə bura öyrədib göndərir. Yox. Mikrofonu yaxın. Mən babamı yandım. Yəni babamdan başqa heç kimə güvənmirəm. Yəni babam sizi məsləhət gördü, sizə gəldi. Nətər deyim? Axşamlar yata bilmirəm, tezdən nə sabahacan otururam. Çöldə bayırda gəzirəm. Yəni bizi tanıyan o qədər insan var ki, hansından soruşdusam siz mənim dediklərimi təsdiq edəcək.